Hoş gördük, bəli, sizi İsmailı'dan salamlayırıq. Bugün İsmailı'da Dost İnklüziv İnkişaf və Yaradcılıq Mərkəzinin Dost Evinin açılışı oldu. Prezident İlham Əliyev və Birinci Xanım bu tədbirdə iştirak etdilər. Və görünən odur ki, Dost İnklüziv İnkişaf və Yaradcılıq Mərkəzi regionlara yayılmaqla coğrafiyasını genişləndirməkdədir və daha çox əhalinin bu konsepsiyaya çatanlığı bununla təmin olunur. Biz bugün açılışı olan Dost Evinin əsas prioritetləri, ümumiyyətlə Dost İnkişaf Mərkəzinin əsas hədəfləri nədən ibarətdir, Dost Evinin əsas hədəfi nədən ibarətdir və qarşıya qoyulan məqsəd nədən ibarətdir, bugünkü mərkəz eyni zamanda nəyə xidmət edəcək, bu və digər suallarımıza cavabı Nazir Sahil Babayevlə birlikdə tapmağa çalışacaq. Təşəkkür edirəm. Bəli, bugün hörmətli birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın təşəbbüskarı olduğu layihənin Dost İnklüziv İnkişaf Yaradcılıq Mərkəzinin növbəti bir bölməsinin filialının açılışı həyata keçirilir. İsmailı Dost Evinin açılışı həyata keçirildi. Cənab Prezident və Mehriban xanım bu mərkəzin iş şəraiti ilə, mərkəzin fəaliyyəti ilə, gələcək fəaliyyəti ilə tanış oldular. Dost İnklüziv İnkişaf Yaradcılıq Mərkəzi konsepsiyası ümumilikdə əlilliyi olan insanlarımıza, həssas təbəqədən olan insanlarımıza peşə reabilitasiyası segmentində dəstək göstərməkdən ibarətdir və bugünə dək bizim mərkəzimizdə 470 benefisiarımız müxtəlif istiqamətlər üzrə, 14 ana istiqamət üzrə təlimlər keçiblər. Bugün də 186 nəfər onlardan benefisiar qismində bizim mərkəzlərə cəlb olunublar və mən qeyd edeyim ki, onların 130-dan çoxu əlilliyi olan insanlardır, eyni zamanda şəhid ailəsi üzvləri, eyni zamanda valideyn himayəsindən məhrum olan uşaqlar. Yəni, bu mərkəzin konsepsiyası məhz inklüzivliyi təmin etməkdir. Burada əlilliyi olan insanlarla fiziki məhdudiyyəti olmayan insanlar birlikdə öyrənirlər, birlikdə çalışırlar və belə gözəl incəsənət nümunələri ortaya çıxır. İsmailı Dost Evi 6 emalatxanadan ibarətdir. Burada 10 istiqamət üzrə tədris prosesi təşkil olunacaqdır. Həm dulusçuluq istiqaməti üzrə, misgərlik, ilk dəfə olaraq misgərlik istiqaməti xüsusilə Baskal ənənlərini nəzərə alaraq burada misgərlik istiqamətini də xüsusi olaraq müəyyən etdik. Un qənnadı məmulatları, toxuma, tikmə, bədii oyma, xalçaçılıq, bu kimi müxtəlif istiqamətlər üzrə təlimlər keçəcəyik. Bu Dost İsmailı Dost Evində 47 daim əməkdaş çalışacaqdır. Cəlb olunan əməkdaşların da xüsusilə əlilliyi olan insanlar segmentinin seçilməsinə xüsusi diqqət veriləcəkdir və il ərzində iki qrup olaraq ən azı 100-120 qrupların belə deyək, profilindən asılı olaraq 150-yə dək benefisiara tədris keçiləcəkdir. Və biz düşünürük ki, bu mərkəzin fəaliyyəti Baskal və İsmailı, Şamaxı, Axsu bu regiona xüsusi bir əlavə dəstək verəcəkdir. Həm turizm baxımından burada yaradılan incəsənət nümunələrinin satış sərgisi təşkil olunacaqdır. Həm yaratdığımız inklüziv kafedə əlilliyi olan insanlar gələn turistlərimizə, vətəndaşlarımıza xidmət göstərəcəkdir. Onlar üçün iş yerləri yaradacaqdır. Burada olan biomarketimizdə inklüziv market olacaqdır. Orada çalışanlar da məhz həmin həssas kateqoriyadan olan insanlardan cəlb olunacaqdır. Mərkəzin fəaliyyətə başlamasını artıq 1 dekabr tarixindən gözləyirik. 1 dekabr tarixindən etibarən tam fəaliyyətə başlayacaqdır. Təşəkkür edirik, cənab Nazir, uğurlar arzu edirik. Biz hazırda satış və sərgi mərkəzindəyik və bu mərkəzdə mən operatorumuzu Məmməd Vəliyevdən xahiş edəcəm bəzi işləri təqdim etsin. Bu, həmin kateqoriyadan olan, əlilliyi olan şəxslərin, eyni zamanda az təminatlı olan ailələrdən olan şəxslərin həm də istedadlarını özündə əks etdirir bu işlər. Beləliklə, mühüm bir layihənin daha bir regiona genişlənməsi, coğrafiyasının genişləndirilməsi baxımından əhəmiyyətli bir açılışa şahidlik etdik. Hələlik bizim İsmaildan deyə biləcəklərimiz bu qədər.